kütləvi zəhərlənmə faktı qeydə alınıb. Sumqayıt şəhərində yerləşən zavodlardan birində çalışan işçilərin qida zəhərlənməsindən şəhər xəstəxanasına müraciət etməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Tibbi ərazi bölmələrini idarə etmə birliyi Sumqayıtda zavodda kütləvi zəhərlənmə faktı ilə bağlı açıqlama verib. Sumqayıt tibb mərkəzinin nəzdində olan 1 nömrəli şəhər xəstəxanasına 53 nəfər, 48-i kişi, 5-i qadın olmaqla müraciət edib. Qida zəhərlənməsi diaqnozu təyin edilən şəxslərə zəruri tibbi xidmətlər göstərilib, hamısı ambulator müalicə üçün evə buraxılıb. Zəhərlənmənin səbəbinin müəyyənləşdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi əməkdaşlarının iştirakı ilə yeməkxanada olan qidalardan nümunələr götürülərək müvafiq ekspertizalar təyin edilib və digər zəruri prosedurlar icra olunub. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən verilən məlumata görə agentliyin müfəttişləri tərəfindən yeməkxanada olan müxtəlif qida məhsullarına nümunələr götürülüb, müvafiq analizlərin aparılması məqsədi ilə laborator müayinələrə cəlb edilib. Hazırda araşdırmalar gedir. Araşdırmaların nəticələri ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək deyə qeyd edilib.